bir imam səcər, bir imam səgərək, dəfni qoruclar olsun. Bir imam səgərək, dəfni qoruclar olsun. Nə ki tərs, nə ki tərşi eləyən, dör nəfərəmlar olsun. Tapşırardı halinə muhur təsir edən, siz məni dəfn edin boynundakı zəncirlə. Əzlərimiz öyləmiz oxudular, doğrudan feyz verdilər Allah şahidir, and olsun. Musəm Rəcəfərin o göyərən dudaqlarına ehtiyac yox idi bu sifətlərdən əzlərdən sonra oxumarıqız. Zəhra balası Ağalcanıcaz həm belədir. Bir neçə kəlmə Musəm Rəcəfərin şəhadətindən inşallah günümüz o gün olsun inşallah əyləşək. Müqəddəs qəbri şərfini yəminim bu cəmdən inşallah orada oxuyalım gözəl olsun. İmam-ı Zaman ağanı dəvət edək cəddi ağasının məclisinə bir dənə ucalı, layiqli, nə qədər aşıqsən buradan bir dənə ağanın vücudu pakinə bu ucalı sədavat edək. Şahanəsi, şür cəmali şəm idir
danışanlar, ağsaqqallardan, əzizlərimizdən, böyüklərdən. Xoş çox. Əgər söz canlısınızsa, utanma. Əhsəbim uca deyirəm ki, ustaddandır. İçə kəlimə oxuyam, ondan sonra bir neçə dəqiqə gilizimdən oxuyaram, sizi Allah'a tapışıram. Şəmi bəzmi əhli ünfan, cahil meydani eleş, rütbe-i babəl həvaid, mənsəb-i şahanəsi, cül-i cəmal şəmidir, aşiqlər pərvanəsi. Maşallah. Musa-i İmran Əcər, Musa-i İmran Əcər, dəryadan etdi fəthi Musa-i Kazım təcəlla etdi zindandan çıma. Şəmsi həq, şəmsi həq, tüm cavidandır, etmədə ki, iqtirab. Şəmsi həq, tüm cavidandır, etmədə ki, iqtirab. Etdi xəfbaş, bəni əvvaz, bicapi çotab, bilmədi bicara. Hədər tək o görməz afitabi dər əvəz aləm görər. Maşallah. Bir adama gəl günə pərdə çəksə özü görməz ki əvəzində ki aləm görər. Gəl bir adam pərdə sizə çəkər özü görməz. Allah'a and olsun. Qalanları hamsın görür. Bilmədi bir çarə Harun həm sonanmaz afitabi. Hədər tək o görməz afitabi dər əvəz adəm görər. Münacatına bax, Harun dediyi sözə bax zindanda. Qoy məni həbs eyləsinlər, cismimi cəllad ilə. Qoy məni həbs eyləsinlər, cismimi cəllad ilə. Əl tapanmaz ruhimin ünqasinə sən yadilər. Qalmayıb, qalmayıb məhbəsdə qalmaz həq tələb fəryadilər. Həqqi isbat etməyə zalimlərə amadiyəm. Mən əgər zindanda da qalsam yenə İsbat etməyə zalimlərə amadiyəm. Mən əgər zindanda da qalsam yenə azadiyəm. Bir yerdə dedim, oyunumun zənciri mənim medalımdır. İndi gör nə ilə fəxirdir. Oyunumun zəncirdir, şali şərafətdir mənə. Boynumun zəncir bir, şali şərafətdir mənə. Meyli zindan, sütuni istiqamətdir mənə. Quşi məhbəsdə canım çıxsa, izzətdir mənə. Quşi məhbəsdə canım çıxsa, izzətdir mənə. Mərdi həqiqətdir.
cəzadən, şivey təqdirdən. Baş qaçılmaz həq yolunda kündə bu zəncirdən. Buna bax, eşk elə, bu ibarət, bu ibarət məktəb-i hürriyyətin təbiridir. Ziynəti şirin onun boynundakı zəncirdir. Şirə zindir vurallar, şirə zəncir vurallar. Mənim elə deyil, boynumda olan zəncirim ziynətimdir. Bu ibarət məktəb-i hürriyyətin təbiridir. Ziynəti şirin onun boynunda şir zəncirdir. Ərz edərdi bari laha, mən sənədir bəsliyəm. Mümkün olsa ay Allah, mümkün olsa zalimi qurtar ay Allah, qəsdiyəm. Əllərin qalxıdır dərqahi pərvərdiqar ya Ləhmət, ilə yana yana iltimas elərdi. Bye.
bir nəzər baxsın əgər, bir nəzər baxsın əgər, sən qəmsin yollarına. Ya Allah, gör yadına məşvi. Ay nələr, bir nəzər baxsın əgər, sən qəmsin yollarına. Şair geldi bir şiir okudu. Geldi Harun'un müqabilinde bir şiir okudu. Harun'a çok təsir elədi. Dedi filanı. Şiirin müqabilinde benden ne istiyorsan. Her ne istesin verelim. Dinmedi. Təkid elədi filanı. Ne ürün istiyor. Dinem verelim. Dinmedi. Bir de təkid eləyəndi. Gördülər başın qaldırdı, yana yana dedi. Dedi Harun, mən səndən dünyamanı istəmirəm. 11 ildi bizim dünyamamız zindandadır. Ya Allah, ya Allah, ya Allah. 11 ildi bizim imamımız var, onu yazar denir. Ya Allah. Harun ki sözü yerə düşməyə, dedi sabahları avuz azad edəcək. Gidersin pişmasını. Elə həmən gecəydi, şəhadətin də əmrim deyildi. Ay, yana yana ayrı yandan, sizin göz yaşından damın qurban. Səhər açıldı, tamam şiələr gəl. Uşağın dışlı qapı qapı. Ay, bu səbri təhsər istəyən, durun gəlin, ağız azad olun. Ya Allah. Hadi yasın verin. Ya Allah, ya Allah.
hiç sen özün halin, ben senin talanısın. Şahit sen özün halin, ben senin talanısın. Matem yükim öğret, yükim üstel alanısın. Zerin eserin, ben ciğerim, serinden ciğerim parçalanıp pişanime ne can kimi bakken düzülüp düşmen kabalıyım da elimden üzülüp bir var emlalıyım zindani değiller dikirip dar emlalıyım. Səccadənin üstündə duram da əsrəndə. Səccadənin üstündə duram da əsrəndə. Sən səliki dünyada mənim yarim ilahi. Qaldı sənin ümidi və qızlarim ilahi. Başıma dönelim.
tək anayəm. Ya Fatimə, heyrandı qəza sən tək anayəm. Oğlanlar bunlar nə şəkil basır bəlayəm. Düşmüş bir Bağdada bir kərbu bəlayəm. Zəhri ilə bir can, bir cindan bucağında. Zəhri ilə bir can, bir cindan bucağında. Şəmşir ilə doğrandı bir tüm qabağında. Fərqə baxayım. Zəhri ilə bir can, bir cindan bucağında. Əmşirliyə qoqrandı biri gün qabağında da axır vəqtləri idi. Barmağı ilə işarə elədi. Bu zindan bana işarə elədi. Çaşıldır kənarı da. Mən böylərdən işinmişəm. Ağa elmi imamətini. Bağdaddan axır ömründə gəldi Mədiniyə. Gəldi gördü Allah qapı yazında bir xanım əyləşi. Yalan, nə dərdim var, bu rozada al nəzərə, mən də əyləşirəm. Gördü bir xanımdır, boynu çiğnində, bilə yana yana baxır yollara. Dedi xanım, kimi gözləsən, kimsən? Bilə baxdı, valla dədəsini də tanımadı ki. Dədəsini də tanımadı. Dedi ələr, 11 ildir mənim adam gedir. 11 ildir atam gedir, gözüm qalır yollarda. Hə, ya Allah, ya Allah, ya Allah. Bilə baxdı, tanımadı ki. Dedi, kimdir sənin babu? Dedi, bu səbri zəhərdir mənim baba. Ya Allah, 11 ildi gedir, yollara baxıram. Ya Allah, dedi kızım tanımadım, babu var, vay baba. Ya Allah, Məsumə, bana baba var. İstədi qol boynuna, istədi qol boynuna. Dedi kızım, qol boynuna, gələk məni bağışlayasan bana. Niyə baba, niyə baba, bana boynumu zəncir belə yaradır, vay baba. Qızlarını oyadım, rızanı oyadım. Dedi, yox, nigaran olma, oyadma dedi. Niyə? Bir söz dedi, buna bak. Dedi, kızım, gələk onlar oyansa, bura Kərbəla olur. Kızım, bura nə Kərbəladır, nə mən Hüseyn ola bilirəm, nə də Hüseynin balaları olur. Elə qol boyun oldu balası, inəm bir daha elə. Hərbəldi qara, səni anda verirəm, Musəbni Cəhbərinin çətin vaxtı.